98-ci ildə mülki müdafiə qanunu
barədə məlumat vermək, insanları düzgün maarifləndirmək və onun qarşısını almaq. Mən vaxtınızı çox alacaq. İcazənizlə Kanan müəllim, təşkilən bütün Kanan müəllim çıxış edəcək. Və çıxışlarımız da yəqin ki, çox az olacaq. Buyur Kanan müəllim. Hörmətli qonaqlar, hörmətli müəllim və tələbələr. Onlara mülkün müdafiənin yaranması tarixi haqqında sizə 10 dəqiqə məlumat verirsiniz. Beynəlxalq Mülkün Müdafiə Təşkilatı Baş Məclisinin qərarı ilə 72-ci ildən itibarən hər il martın 1-i bütün ölkələrdə ümumdünya mülkün müdafiə kimi qeyd edilir. Hazırda Beynəlxalq Mülkün Müdafiə Təşkilatına dünyanın 50-dən çox ölkəsi daxildir. 1931-ci il Beynəlxalq Mülkün Müdafiə Təşkilatının tarixçəsi 1931-ci ildən başlayır. 31-ci ilin mayında tibb xidməti generalı Parisdə Cenevra Regionu Assosiasiya Təşkilatını yaradır. Sonradan o Beynəlxalq Mülkün Müdafiə Təşkilatına çevrilir. 36-cı ildə Cenevra Regionu Assosiasiyasının təşəbbüsü ilə Fransa parlamenti bu məsələ üzrə xüsusi qərar qəbul etdi. Qərarda Millətlər Cəmiyyətinə təklif olunurdu ki, hərbi münaqişələri zamanı qorunmaq üçün hər bir ölkədə millətlər cəmiyyəti ilə razılaşdırmış və təsdiq edilmiş qaydada müvafiq rayon, yer və zona yazılması üçün imkanlar öyrənilsin. General Saint-Paul 1937-ci ildə vəfat etdi. Onun vəsiyyəti ilə assosiasiya Parisdən Cenevraya köçürüldü. Generalın dostu və məsləkdaşı Henry George Assosiasiya başçılıq etmiş, onun baş katibi olmuşdu. Məhz Henry George'un təşəbbüsü ilə assosiasiya tərəfindən 36-cı ildə İspaniyada baş verən vətəndaş müharibəsi zamanı əhalinin bəzi qrupları üçün Madriddə və Bilbao'da 37-ci ildə isə Yaponiya və Çin münaqişəsində Şanxayda bir tərəfi zonalar yaradıldı və dinc əhalinin qorunması nümayiş etdirildi. 1954-cü ildə Berlin müharibəsi zamanı əhalinin mühafizəsi üçün neytral zonalar və açıq rayonlar yaradılması məsələsi ilə əlaqədar beynəlxalq konfrans çağırıldı. Bu, Beynəlxalq Mülkün Müdafiə Təşkilatı tarixində mülkün müdafiə üzrə ilk ümumdünya konfrans idi. 1959-cu ilin yanvarında Cenevra Regionu Beynəlxalq Assosiasiyası Beynəlxalq Mülkün Müdafiə Təşkilatına çevrildi. 1966-cı ildə radioloji mühafizə üzrə beynəlxalq konferans çağırıldı. Konferansda Mülkün Müdafiə Təşkilatına üzv ölkələr, təşkilatlar beynəlxalq status almağa imkan verən nizamnamənin mətnini qəbul etdilər. Nizamnamə təşkilata üzv olan ölkələrin birinci baş məclisinin qərarı ilə 72-ci il martının 1-də qanunu qüvvəyə mindi. Mülkün Müdafiə Təşkilatı bu illər ərzində dünyanın bir sıra böyük şəhərlərində ondan artıq ümumdünya konferansı, 15-ə qədər Mülkün Müdafiə Texnikasının sərgisini təşkil etmiş Mülkün Müdafiə Təşkili, Mülkün Müdafiənin tibbi xidməti mövzularında, ha belə radioloji mühafizə dair bir sıra beynəlxalq seminarda keçirmişdir. Azərbaycan Respublikası 93-cü ildə bu humanitar təşkilatın üzvlüyünə qəbul edilmiş və onun keçirdiyi bütün tədbirlərdə fəal iştirak etmişdir. Müasir dövrdə bəşəriyyət öz təsərrüfat fəaliyyəti ilə ətraf mühitin tarazlığını pozmaqla təbii fəlakətlərin təkrarlanmasının gücünü və miqyasını artırır. Təkcə son 10 ildə təbii fəlakətlərin sayı 3 dəfə, iqtisadi itkilər isə 9 cəmiyyətdə yardım göstərdə əhədə etdiyi ölkələrdə mühafizə xidməti inkişaf etdirir. Mülkün müdafiə tədbirlərini keçirmək müsaadə tədbirlər inkişaf edir. 93-cü ildə bunun üstün qurumuna qəbul edən Azərbaycan Respublikası təşkilatın keçirdiyi bütün tədbirlərdə fəal iştirak edir. Şübhəsiz ki, bu ölkəmizin beynəlxalq hüququnda dünyanın inkişaf edilmək dövlətlərdə mühafizəsinin qəbul olmuş qabaqsız təcrübəyə yələnməsinə Mülkün müdafiənin maddi texniki bazası təşkil edilmişdir. Bugün
ölkə başçısı Cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin hökumdar sisteminin müasir tələblər səviyyəsinin formalaşması ümummilli liderimiz Heydər Əliyevin adı ilə bağlı. Ulu öndərimiz 93-cü ildə Azərbaycanda ali həkimiyyətdə qayıdışından sonra təbii və texnologiya fəlakətlərdən əhalinin etibarlı sürətdə mühafizəsinin təşkili üçün konkret addımlar atılmış, xilas edici mütəxəssislərdə yaşaması istiqamətində ardıcıl tədbirlər həyata keçirildi. Respublikamızın seismik zonada yerləşməsini, təbii fəlakətlərin baş vermə ehtimalının yüksək olması, həmçinin fövqəladə halların qarşısının alınması və nəticələrin aradan qaldırması prosesinin bayat mərkəzindən idarə olunmasını təmin etmək üçün ölkə başçısının müvafiq fərmanı ilə 2005-ci il dekabrın 16-sında Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi təşkil olunmuş, onun maddi texniki bazası güləndirilmişdir. Çox sağ olun, Cənabınız. Hörmətli toplantı iştirakçıları, sizi hamınızı bugünkü gün salamlayıram. 1 Mart Ümumdünya Mülki Müdafiə Gününü bugünkü gün sizin məclisdə keçirilməsi elə belə qeyd olunmamışdır. Çünki burada müəllim və şəxsi heyətin sayı çox olduğunu nəzərə alaraq, bugünkü gün məsələlərdə, respublikada, dünyada baş verən fövqəladə hadisələrin itkilərin qarşısına alınması məqsədi ilə həmişə Fövqəladə Hallar Nazirliyi tərəfindən, xilas edici qüvvələr tərəfindən həmişə insan faktorunu birinci növbədə biz nəzərə alırıq. Mən istərdim qısa məlumat kimi sizlərə bildirəm ki, mülki müdafiə özü nə deməkdir? Mülki müdafiə sülh və müharibə dövründə ərazilərin və əhalinin təhlükəsini təmin etmək məqsədi ilə dövlət hakimiyyəti orqanları, hüquqi və fiziki şəxslər tərəfindən həyata keçirilən tədbirlər sistemidir. Bugünkü gün, bu 1 Mart Ümumdünya Mülki Müdafiə Günü keçirilməsi məqsədi ona görədir ki, geniş kütlələrin, fövqəladə hadisələrin qarşısına alınması üçün diqqətin cəlb olunmasıdır. Bugünkü gün mülki müdafiənin məqsədi nədir? Profilaktik işlərin görülməsi, hansı ki sizin müəssisədə mülki müdafiə qərargahı tərəfindən daimi nəzarətdə saxlanan bir tədbirdir. Sonra hadisə baş verəndə ziyan və itkilərin maksimum azaldılması və fövqəladə, üçüncü məqsəd fövqəladə hadisələrin nəticələrini aradan qaldırılması üçün işlərin görülməsidir. Bugünkü gün bu 1 martın keçirilməsinə əlaqədar mən istərdim sizin nəzərinizə çatdırım ki, hər bir müəssisə və təşkilatlarda mülki müdafiənin təmin olunması üçün müəyyən işlər görülür. Həmçinin sizin müəssisədə. Sizin müəssisədə hərbiləşdirilməmiş, sizin rəhbər tərəfindən verilmiş əmrə əsasən hərbiləşdirilməmiş mülki müdafiə dəstələri yaradılır və bunlar hadisə baş verəndə ilk reaksiya bildirən siz özlərinizsiniz. Yəni ki, sizin müəllim və tələbə heyəti ilk olaraq öz zərər çəkənizi siz gərək hazırlıqlı olmalısınız və bu barədə mülki müdafiə haqqında qanunda öz əksini tapıbdır. Çox vaxtı mən istərdim ki, məlumat çatdıram ki, çox vaxtı hadisələr baş verir yollarda, avariyalar ya digər hadisələr. Vətəndaşlar öz hüquqlarını və borclarını bilmirlər. Mən nəzərinizə çatdırmaq istəyərdim ki, hər bir vətəndaşın, Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən vətəndaşın öz borcu var. Onun qarşılıqlı tibbi yardım göstərilməsidir. Ya hansısa bir hadisə baş verəndə dərhal qaynar xəttə məlumat verilməsi hər bir vətəndaşın, yəni qanun çərçivəsində bu borcudur. Yəni bu barədə mən istərdim sizə xüsusən diqqətimizi yəni ki, çatdıram. Sonra sizdə burada tədbir keçəsidir. Hansı ki nəzəri aktivizaldan sonra praktiki təlimimiz olacaq. Bu təlimi də mən istərdim sizə nəzərinizə çatdırım ki, bu təlimin keçirilməsi də sizə çox lazımdır ki, hadisə baş verəndə bizim bu bugünkü gün Fövqəladə Hallar Nazirliyinin əməkdaşları gələnə qədər siz öz şəxsiyyətinizi mühafizə etməyə, ilk tibbi yardım göstərməyə, xilas etməyə siz özlərinizlə bacarmalısınız. Yəni mülki müdafiənin yəni məqsədləri odur ki, sizi şəxsiyyətinizi fövqəladə hadisələrə hazırlamaq. Sizin qüvvələr fəaliyyət göstərəndən sonra digər qüvvələr, yəni Respublikanın Fövqəladə Hallar Nazirliyinin qüvvələri, mülki müdafiə qoşunlarının qüvvələri daxil olacaq sizin müəssisəyə hadisə baş verəndən sonra.
size kömək edəcək. Amma ilkin siz özünüz, özünüzü mühafizə eləməyə həmişə hazır olmalısınız. Onlara təşəkkür edirəm ki, hər zaman yəni yanğından mühafizə xidməti öz fəaliyyətini göstərir və burada onların yəni böyük bir nəqliyyat vasitəsi sizə də ayrılır. Rəşid müəllim də bizə qısa olaraq sizlərə bu yanğından mühafizə barədə qısa da olsa sizə məlumat verəcək və siz, onların şəxsiyyəti burada nümayişə olacaq. Yəni bu məndən bu qədər. Fövqəladə Hallar Nazirliyinin fəaliyyət istiqamətləri daxil. Fövqəladə halların idarə olunması üzrə məsul dövlət qurumlarının rəhbərləri iştirak edir. Mülki müdafiə və fövqəladə hallardan müdafiə sahəsində əhalinin hazırlığında qurumlar arası koordinasiyanın təşkili, təbii və texnogen xarakterli fövqəladə halların qarşısının alınması, təsirinin minimuma endirilməsi, risklərin idarə edilməsi, iri miqyaslı fövqəladə hallar zamanı əhalinin həyat təminatının təşkili və beynəlxalq hüquqi yardımlarının idarə olunması kimi məsələlər konfransın əsas müzakirə mövzusu olur. Beynəlxalq konfransda çıxış edən Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov bildirib ki, son illər dünyada baş verən təbii fəlakətlərdə 100 minlərlə insan həlak olub, dövlətlərə böyük zərər dəyib. Artan risklər şəraitində əhalinin həyat təhlükəsizliyini təmin etmək bugünün vacib şərtlərindəndir. Nazir Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi ilə Beynəlxalq Mülki Müdafiə Təşkilatı arasında əlaqələrin qurulmasından 20 il ötdüyünü qeyd edərək bu dövrdə tərəflər arasında sıx əməkdaşlığın yarandığını bildirib. Çıxışda Azərbaycanın Fövqəladə Hallar riskinin yüksək olduğu bir zonada yerləşdiyi və burada təbii risklərlə yanaşı potensial təhlükə yaradan obyektlərin də mövcud olduğu qeyd edilir. Nazir onu da bildirib ki, bugün Fövqəladə Hallar Nazirliyi bir çox nüfuslu beynəlxalq təşkilat və xarici ölkələrin analoji qurumları ilə əməkdaşlıq edir və nazirliyin tərkibində beynəlxalq xilasetmə əməliyyatlarında iştirak etmək üçün ən müasir avadanlıqlar, təyyarə və helikopterlərlə təchiz olunmuş xüsusi xilasetmə dəstələri yaradılır. Bu dəstələrin bir sıra xarici ölkədə baş verən xilasetmə əməliyyatlarında fəal iştirak etdiyini bildirən nazir, hazırda beynəlxalq qurumlarla həmin dəstənin fəaliyyətinin təkmilləşdirilməsi istiqamətində məsləhətləşmələrin davam etdirildiyini söyləyir. Beynəlxalq Mülki Müdafiə Təşkilatının baş katibi Nəfaz Əlisleydi isə öz çıxışında konfransın Azərbaycanın təşkili üçün yaratdığı əlverişli şəraiti görə Prezident İlham Əliyeva minnətdarlığını bildirib. Baş katib bu konfransın beynəlxalq təşkilatın tarixində dönüş nöqtəsi olacağını və üzv dövlətlərin səylərinin birləşdirilməsinə öz tərəfəsini verəcəyini qeyd edib. Tədbirdə Azərbaycan Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov, Beynəlxalq Mülki Müdafiə Təşkilatının baş katibi Nəvaz Əlisleyiviyə nazirliyin əməkdaşlığa görə döş nişanını təqdim edib. Azərbaycan Respublikasının Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov isə Beynəlxalq Mülki Müdafiə Təşkilatının birinci dərəcəli komando medalı ilə təltif olunub. Tədbirdə Beynəlxalq Mülki Müdafiə Təşkilatına üzv və tərəfdaş olan dövlətlərin fövqəladə halların idarə olunması üzrə məsul dövlət qurumlarının rəhbərləri və nümayəndələrinin çıxışları da dinlənilib. Nümayəndə heyətləri arasında iki tərəfli görüşlər keçirilib. Mülki müdafiə və fövqəladə hallarda müdafiə sahəsində əhalinin hazırlığında qurumlar arası koordinasiyanın təşkili, mülki müdafiə sahəsində əhalinin hazırlığı, fövqəladə halların qarşısının alınması və əhalinin həyat təminatının təşkili sahələri üzrə konfrans iştirakçılarının təlimatları olub, mövzu ilə bağlı görüş müzakirələr aparılır. Konfransda Özbekistanın Fövqəladə Hallar Naziri Tosun Xantubay Berdiyev, Qırğızıstanın Fövqəladə Hallar Naziri Kubadzeli Barmov, Latviyanın Daxil İşlər Naziri Rihat Kazlovski, Malinin Daxili Təhlükəsizliyi və Mülki Müdafiə Naziri Yefim Konate, Tacikistanın Fövqəladə Hallar və Mülki Müdafiə Komitəsinin sədri Xayrettin Abdurrahimov, Qazaxıstanın Fövqəladə Hallar Naziri Vladimir Boşko, Belarusun Fövqəladə Hallar Naziri Vladimir Vaşçenko, Rusiyanın Mülki Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətlərin nəticələrinin aradan qaldırılması nazirinin müavini Sergey Şlyapov çıxış edərək öz ölkələrində mövcud potensial problemlər və fövqəladə halların aradan qaldırılması istiqamətində görülən işlər barədə məlumat verirlər. Konfransda Fövqəladə Hallar Nazirliyinin fəaliyyəti ilə bağlı video çarx nümayiş etdirilib. Sonda Azərbaycan Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə sistemi ilə bağlı təqdimatı olub.
Polkovnik Mirza Əsgərovun təqdimatında mülki müdafiə işinin təşkili, Fövqəladə Hallar Nazirliyi tərəfindən işlərin planlaşdırılması və həyata keçirilməsindən bəhs edilir. Həmçinin ölkədə bu istiqamətdə bir sıra qanunvericilik aktlarının qəbul edildiyi bildirilir. Beynəlxalq konfransın sonunda Qəbələ bəyannaməsi qəbul olunur. Konferans çərçivəsində mart ayının 13-cü tədbir iştirakçıları Bakıda Təhsil Xiyabanı və Şəhidlər Xiyabanı ziyarət edirlər. Təhsil Xiyabanı gələrək xalqımızın ümummilli lideri, müstəqil dövlətimizin memarı və qurucusu Heydər Əliyevin xatirəsi ekranla yad edilib. Həmçinin bölgəli oftalmolog alim, akademik Zəhrə xanım Əliyevanın xatirəsi anılıb, məzarı önünə gül dəstələri qoyulub. Daha sonra Şəhidlər Xiyabanına gələn konferans iştirakçıları ölkəmizin azadlığı və suverenliyi uğrunda mübarizədə canlarına keçmiş qəhrəman vətən övladlarının xatirəsini ehtiramla yad edib, məzarları üzərində tərk çiçəklər düzüblər. Daha sonra qonaqlar Dağlıqlı parka gələrək buradan Bakının mənzərəsini seyr ediblər. Beynəlxalq konferans çərçivəsində martın 13-də Bakı şəhərində Fövqəladə Hallar Nazirliyinin qüvvə və vasitələrinin iştirakı ilə Fövqəladə Hallar Nazirliyinin qurumlarının fövqəladə hadisələrin nəticələrinin aradan qaldırılması üzrə birgə fəaliyyətinin təşkil edilməsində yer, hava və dəniz kampaniyaları üzrə geniş miqyaslı Xəzər 2013 taktiki təlimi keçirilib. Sabaya qarınmış Şıx qəsəbəsi ərazisində gələn əvvəlcə Fövqəladə Hallar Nazirliyinin müasir texnik xüsusi xilas etmə texnikası, avadanlığı, xüsusi təyinatlı nəqliyyat vasitələri, həmçinin xüsusi şəraitlər üçün nəzərdə tutulan çadırlar, motosikletlər, xilas etmə kartırları, səhra mətbəxi, tibbi diaqnostik avtomobili və mobil hospital nümayiş etdirilir. Baxış zamanı qeyd olunub ki, son dövrdə Nazirliyin maddi texniki bazası möhkəmləndirilib, yeni müasir texniki avadanlıqlar alınıb. Nümayişdən sonra isə Fövqəladə Hallar Nazirliyinin qüvvə və vasitələrinin iştirakı ilə geniş miqyaslı Xəzər 2013 taktiki təlim başladı. Təlimi Beynəlxalq Mülki Müdafiə Təşkilatının baş katibi Nəfaq Əlisəyibi konfransda iştirak edən müxtəlif ölkələrin Fövqəladə Hallar Nazirliyi və müvafiq qurumlarının nümayəndələri, Azərbaycandakı diplomatik korpusunun təmsilçiləri, Fövqəladə Hallar Naziri Kəmaləddin Heydər, Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov, Dövlət Səhət Xidmətləri Rəisi Elçin Quliyev, Səhiyyə Naziri Oktay Şirəliyev, Müdafiə və Daxili İşlər Nazirliklərinin yüksək rütbəli zabit heyəti izləyir. Təmir şərti zəlzələnin baş verməsi sahildə yerləşən terminaldakı kəmərlər və dənizdəki neft platformasında parklaşma müşahidə olunan yanğınların yaranması ssenarisinə əsasən keçirdi. Hazırlanan ssenariyə görə baş vermiş zəlzələ haqda 112 xidmətinə məlumat daxil olan kimi Nazirliyin qüvvə və vasitələri hazırlıq vəziyyətinə gəlmişdir. Dərhal Fövqəladə Hallar Nazirliyinə mülki müdafiə qoşunları, xüsusi riskli xilas etmə xidməti, dövlət yanğından mühafizə xidməti, tibb xidməti və aviasiya dəstəsinin bölmələri hadisə yerinə çıxıb. Nazirliyin müşahidə helikopteri yanğın söndürən, təcrüb tibbi yardım maşınları və digər texnikası əraziyə cəlb edilir, şərti zərər çəkənlər xilas olunaraq mobil hospitala yerləşdirilir. Dənizdəki platformada baş verən şərti yanğının da qarşısı alınır. Platformada olan və xilas olunmaq üçün dənizə atılmış insanlar xilas olunaraq tibb xidmətinin təcili yardım avtomobilləri vasitəsilə sahildəki mobil hospitala çatdırılır və orada zərər çəkmişlərə xidmətin həkim və 30 tibb heyəti tərəfindən ixtisaslaşdırılmış tibbi yardım göstərilir. Bəzi məlumatları verməklə xəbərdar xarakteri bildirmək istəyirəm. Baş vermiş hadisələr heç də qaçılmazdır. Yəni, bu istər mülki müdafiə sahəsi olsun, bizdə olsun. Yəni, təbii və ya texnoloji xarakterli hadisələr olsun. Yəni, bunlar qaçılmazdır və bunun sadəcə olaraq ya qarşısını almalıyıq, ya da ona qarşı tədbirlər görməliyik. Bu baxımdan yanğın təhlükəsizliyi sahəsində də, yəni bu istiqamətdə bir çox təbliğat xarakterli işlər aparılır. Sadəcə buna bizim cəmiyyətimizdə həddindən artıq laqeyd münasibət var. Bu səbəbdən bəzi mən baş vermiş hadisələr üzrə misallar gətirmək istəyirəm.
ki, misal olarak en büyük bizim itkimiz olan, yanında itkimiz olan Azadlıq prospektində baş vermiş yanğınla bərabər məlumatı ötürmək istəyirəm ki, bizim həmin hadisədə yanğın söndürənlərin müdaxiləsi və insanların həyatdan xilas olunması, yanğın söndürülməsinə yönəldiyi qüvvə və sait zamanı insanların sadəcə təbliğatının zəif olması səbəbindən çox sayda ölüm nəticələrdir və bunun nəticəsi olaraq bəzi məsələlər qeyd etmək istəyirəm ki, misal olaraq, yanğın sönülərində mən də başda olmalı, həmin hadisəyə müdaxilə edən zaman bizim qarşımıza çıxan həlak olan insanlar sadəcə pilləkən qəfəsində qarşılaşırdıq və pilləkən qəfəsində olmağının da birbaşa tüstüdən boğulub ölməsinə gətirib çıxardı. Baş verən hadisə zamanı, əgər hündür mərtəbəli binalarda yaşayırıqsa və yaxud da 9 mərtəbələrdə və yaxud da 5 mərtəbələrdə baş verən yanğınlar zamanı sadəcə mənzildən çıxmamaq və eləcə də evin havasını təmiz saxlamaq üçün əgər buna ehtiyac olarsa pəncərənin açılması, tüstü daxil olmayacaqsa mənzilə və yaxud da əgər evə tüstü daxil olacaqsa pəncərəni də açmamaq şərti ilə mənzilə giriş qapısının ətrafı tamamilə izolə edilməlidir, yəni nə məskinə izolə edilməlidir ki, mənzilə tüstü daxil olmasın və yanğın söndürənlərin gəlməsini və köməyini gözləmək lazımdır. Hər əmərdə yanğın söndürənlərin, yəni bir məna olaraq bizim qarşımıza qoyulan məqsəd birinci növbədə insanların həyatını, vətəndaşların həyatını xilas etmək məqsədidir. Bu, Ümumi Fövqəladə Hallar Nazirliyinin evidir. Yəni, qarşımıza qoyduğumuz məqsəddir ki, əhalimiz təhlükəsiz yaşasın. Bütün əziyyətlər, bütün qarşıya qoyulan bütün çətinliklərə baxmayaraq, əhalimizin təhlükəsizliyi, sağlamlığı, sağlamlığı bizim üçün əhəmiyyətli önəmlidir. Bu səbəbdən də bu hadisələr zaman, məsəl üçün, biz bölgədə rəhbərlik iştirak edilir, mənim çox çıxışlarla bildiyiniz kimi tüstülənməyəndə baş verən yanğının tüstüsü pilləkən qəfəsindədir. Və bu da digər mənzillərə keçməsi insanların həyatına təhlükə yaratmasına problemdir. Eləcə də insanların təxliyəsi, pilləkən qəfəsində insanların təxliyəsi və yanğın söndürənlərin buna gücünün, yəni say etibarilə gücünün çatmaması problem yaradır. Hər bir mərtəbələrdəsə biz nəyə şahid oluruq ki, insanlar hər mərtəbədən bir lift çatdılardır, bir mərtəbə boşluq var və həmin boşluqda özünə Rusun sözü olmaz, kladovka, şikaf kimi yığır, qapını düzəldir, bağlayır və tüstünün xaric olunmasının qarşısını alır. Bu da bizim üçün böyük təhlükədir, həddindən artıq böyük təhlükədir. Qısaca olaraq, bir nömrəli bizim düşüncəmiz, həyata baxış səviyyəmiz o səviyyədə olmalı ki, təhlükəsizliyimizi necə təmin edək? Məsəl üçün, artıq 20 ildir bu sahənin işləyirəm bu sahədə və bu sahədə gördüklərin nələrdir? Yağının baş verməsi və yaxud da hər hansı bir hadisənin baş verməsi üçün insan faktoru daim mövzud olur. Yəni, bunun səbəbləri nədir? Məsəl üçün, deyək ki, ya bizim cəmiyyətimizdə bu cür formalaşma var ki, bizdə aldığım hər hansı bir məhsul, bu mənim ömrümün axına qədər məni qoruyacaq, təhlükəsiz saxlayacaq. Xeyr, belə şey yoxdur. Və sağ olsun, hadisələrə çıxışlar olur. Telefon adaptorundan, yəni zayıqda enerji yığan cihazdan, adicə televizor pultundan, televizor pult partlayır və yanğınla nəticələrin qarşılarına düşmüş bundan. Və yaxud da paltaryon maşını taxılı qoyub gedirlər, qavyon maşını taxılı qoyub gedirlər. Bu kimi hallarda, yəni fikirləşmə ki, mən paltaryon maşını qoşdum, yuyacaq, gedim marketə filan, bazar da eləyim, qaydım, gəlim ki, mən vaxt ikisi olmasın, belə şey yoxdur. Qısa müddət ərzində, qısa qapanma nəticəsində hadisənin baş verməsi qaçılmazdır. Təhlükəsizliyimizi fikirləşməyimiz hər şeydə önəmlidir.
Övladlarımızın təhlükəsini fikirləşməyimiz hər şeydən önəmlidir. Yəni bizim istər elektrik enerjisi ilə, istərsə də qazla, istərsə də digər yanar materiallarla rəftarımız düzgün olmalıdır. Yəni baş vermiş hadisələrdə bunları biz qarşılaşırıq. Məsəl üçün yanğın yerinə bizim çıxışımız zamanı qarşılaşdığımız vəziyyət nə olur? Ki mənzildə standartlara uyğun olmayan qızdırıcı quraşdırılır. Evdə valideynlərdir, yəni ata, ana, iki övladıdır. Və biz hadisə ilə çıxan zaman gəldik, mənzilə daxil olduq, yanğını söndürüb, baxdıq ki, valideynlər həlak olublar. Üstündən boğulub ölüblər. Başladıq uşaqları axtarmağa, uşaqları gedib şkafın içindən tapdıq. Yəni qorxularından gedib girdilər şkafın içindən. Şkafın içindən tapdıq, çıxartdıq. İki uşaqlar sağdı, uşaqları xilas elədi, çıxartdıq. Və yaxud da yanına yetmişik. Mən sadəcə olaraq misal çəkmək istəyirəm ki, bizim bu sahədə düşüncəmiz biraz daha artsın. Ki, hadisə ilə çıxış zamanı məlum oldu ki, evdə bir yaşlı qadındır və uşaq var. Uşaq nənə uzanıb kravatını yatır, uşaq girib şamı altında yandırıb, kravatın altında yandırıb. Şam yanıb keçib kravata, kravat yanmağa başlayıb, qadın əlaç olub, uşaq qaçıb qalqına. Düzdür, biz uşağı xilas elədik, amma yaşlı qadın əlaç olmuşlar. Növbədə olan maşınları dəvət eləmişik ki, bunlar sizə Fövqəladə Hallar Nazirliyinin hansı texniki və avadanlıqları var, sizə nümayiş edir. Bu texnikalar yanğından mühafizədir, kimyəvi laboratoriyadır, bir də təcili tibbi yardımdır. Bunlar növbədə olduğunu nəzərə alaraq, sizləri istərin birinci onları təqdim edəm. Yaxınlaşacaqsınız, sərgidə necə baxırsınız, kimin nə sualı varsa, mütəxəssislərə yaxınlaşır, suallarınızı verir. Nə lazım? Ən birinci məsələ budur ki, yanğın olduğu yerdən uzaqlaşmaq lazımdır, təhlükə əraziyə getmək lazımdır. Yanğın olduğu vaxtda yanğın söndürmə nömrəsinə zəng vurub məlumat verir. Məlumat verir, diqqətli məlumat verir, adresdən dəqiq olur. Gördüyümüz bu ləvazimatlarda biz yanğınların söndürülməsi var. Yanğınların söndürülməsi üçün bizə ən çox lazım olan şeylərdən biri nə? Gördüyümüz bu şlaqlardır. Şlaqlardan istifadə edərək biz həmin arxə yerinə təhsil edəndən sonra həmin yerə su verir, qanqaqlar istifadə edir. Gördüyümüz bunların hər birinin özlərinin adları var. Deməli, hər hansı bir görsək bu aparat. Bu aparat su qovulması üçün istifadə olunur. Məsələn, hər hansı bir ərazi yanğındır. Burada qatlı şəkildə su var, insanların təxribi olması lazımdır. Hər bir yanğın önündə ən birinci vəzifəsi insanlar maçıdır. Sonra yanğınlar olur. Həmin aləti qoxlayarak, həmin ərazidəki su qovur, şəxsiyyəti, yəni həmin işlərə keçmişləri həmin hadisə ilə uzaqlaşdırılır. Hər bir, bu bundan təxribi. Gördüyümüz bu, adı Matapiladan nədən çıxardır? Hər hansı bir qapıdır və yaxud da bir köşəmənin bir qırağında bir yeri var, canı oranı söndürməsi və yaxud da nəyisə altında taxta çəkmək. Bu, yanğınlar iki cür, su ilə söndürülən yanğınlar var, köpüyü ilə söndürülən yanğınlar var. Bura məsələ, hər hansı bir ev yanırsa, nə yanırsa bu ayrı şeydir. Məsələn, zirzəmi yanırsa, açıq olun, nə bilək? Bilək, sakin, sual bunları su ilə
söndürmə hər biz bilirsiniz ki, su nədə benzindən yüngül ağır su altda qalır, benzin üstdə qalır. Biz ona nə qədər su versək də yayılma baş verir. Onun üçün də ona nə lazımdır? Mən yanğın yanması üçün 3 dənə səbəb var. Deməli birinci səbəb oksigen, ikincisi yanası maddə, üçüncüsü od mənbəyi. Bu üç qonşu bir yerdə olmasa yanğın baş vermir. Məsələn, qapalı bir yerdə çıxışqa yandırsa cənaz, oksigen yoxdur. Məli, bu köpük nə üçün lazımdır? Köpük həmən o yanan mayənin üzərində qat yaradır. Bu qatın altında nə qalır? Karbon qatır. Bir nə olur? Sönmə başlayır. Deməli, bu köpük əməliyyatı, köpük olduq cənaz. Gördüyünüz bu köpük cənaz. Məhsul qalırı 600 litr, 400 litr. Bu isə hava çöpüdür. Bu isə hava çöpüdür. Yəni hər ikisinin köpük əmələ gəlir. Köpük əmələ gəlməsi üçün burada nə iş var? Deməli, həttə köpük üçünlük, fizik aparatı, yəni köpük əmələ gəlir qursuydu. Həttə su verildi, açdıq, həmən yandırdı, hər an lazımdır. Bol çəkildə belə sürücülü, kümrü müqdədə köpük üçün. Köpük əməliyyələr var. Bu dəni mayə ilə qarşı çırpıq, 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 təmiz köpük əməliyyələr. Bu nə idi? Gördüyümüz bu projektdir. Hər hansı bir yerdə pacardırsa və yaxud da axşam şəraitidir və yaxud da həmən yeri işıq varlığına lazımdır. Bir səkin üçün. Bir də nədən fərqi var? Biz hər hansı bir pajara girəndə olur da indi görürsünüz, yəni bir pajar momentlərdir. Göylə bu boy çəkilərlər, daş düşəbilər, saxta düşəbilər, rahat çəkilir. Başlıqda aynan. Terörist diyor. Ya yok, ben de.
Tak. Özümle birlikte bunu üzerine ne diyeceğim? Paska. Paska. Tabirge. Niye bunu diyeceğim? Bu bedalı. Bonuslar. Bunu çağırdan da ben tezden. Bunun başını vursam duvara. Veyahut da başını ne sepilse. Nasıl öldürürler? Bu neye ihtiyacı var? Ama bunu ne tere çıkartmalıyım? Ben tam tehlikesiz şekilde hemen hadise yerine uzaklaştırmalıyım. Tehlikesiz eraziye. Tehlikesiz arazi dedikdə, yani hemen o hadisə olan ərazidən sizə heç bir yani yaşamanın səhhətiniz heç bir zərər dəyməsi əraziyə qalmalıdır. Bu da ondan əvvəl 1 metr uzaqda, 2 metr uzaqda deyil. Hələ ən aşağısı 30-40 metr uzaqda deyil. Bu zərər dəyməsi adam oxşamırdı. İlçin tibbi yardım da göstərə bilər. Əgər ehtiyac varsa, əgər ehtiyac yoxdursa, mən onu təhlil edir, tərcih tibbi yardım bir qadasına. Ne basalım diyor. Ben bu kadar. Bu hafta ben vaktimiz oldu da bu ne için saat oldu? Benim. Ana. Ne balta veriyordu? Şakla balta. Her balta. Her balta. Bak size böyle bir şey başa sağlık. Yol duraklarında görmüşsünüz. Kim giymez? Kazancı başı da ölüm olmalı. Kim giymez? Furori. Bak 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 bak. Geç dolu. Ben yol duraklarında görmüşsünüz. Kırmızı şeyler. Bunlar nelerdi? Hiç maraklanmamış. Bunlar hamsi. Bunların içerisinde su. Biz hangisi bir hadise olur? Bakın bu binaya Allah vermesin. Valla koz verdi benim nefes tutmayacak. Biz buraya gelin maşınımızı koşup, aha, koşup buradan su götürdük. Nefesim gider gelmez gelmez. Öyle oldu da var. Bir nefesi tek geçeceğim bağını bırakma. Bir tane kask aldım. Babacım içecek. Çok para verdi. Demeli gördüğümüz bu balta bizim güzelimiz oldu. Her bir yanı sonunda üzerinde bu balta. Olur başla. Bu baltanın arkası rezindir. Niye rezindir diyorsunuz? Çok aşağı seviyede olan, yani gerginliği az olan kartların nakillerin kesilmesinde sıfat olur. Onun için de arkası şeydi, rezinleştirilmiştir. Çok teşekkür ederim. Yani bu baltanın çok funksiyonel sıfat edilmesi yerler var. Mesela her şey bir balkona düşmüşsem ben içeri girmek istiyorum. Elimle şişeyi sındırsam ben de sizlerden biriyim. Elim kesilecek. Elcayım da cızılabilir. Ancak bununla istifadə edip şişeyi sındırabilirim. Her hansı bir yerden çeşmek istedim. Kırdaca bir deşik açıp oradan hava almak istedim. Çok şeyde istifadə olunur bu. Yeah.
vətəndaşın mühafizəsi baş vermiş sərhəddə hazır işlərini aparmaq gediş gəlişi məhdudlaşdırmaq. Oldu. Rəşad müəllim, bir dənə zəhmət olmasa. Uşaqlarla çək. Bir sıxlaşın siz uşaqlar. Yarımız o tərəfdə qalsın. Yarımız o tərəfdə olar. Mehman müəllim sizə çəkir. Gəl bura. Balaca sən gəl bura. Gəl bura. Sən xüsusi pay almışdır. Gəl bura. Gəl. Çəkir. Bir neçə qaldı. Tam baxsın qabağa. Çək oradan qız. İndi yəni tam 1 mart mülki müdafiə gününə həsr olunmuş tədbir çox gözəl keçdi. Bu
KT 216 ilə VT 116-nın tələbələrinin əməyi nəticəsində olur ki, yaxşı uğur qazandınız. Hamının xoşu gəldi bu tədbirdən. Hər birinizə təşəkkür edirəm. Sağ olun. Uğurlarınız bol olsun. Bu gedişlə bütün tədbirləri siz cəlb edəcəksiniz. Sağ olun uşaqlar. Sağ olun. Sağ olun. Yaxşı, bir dənə də duraq. Bir dənə də duraq. Bak, kızdan qabandıram, sözü bana. Dur qabandı. Sözdən eyni. Bir dənə deyəm, gəl bura.